Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Havalar istiləşir, bu da o deməkdir ki, yaydır. Yəni, buna başqa bir söhbət qoşmağın heç bir mənası yoxdur. O, yəni, havasını göstərməkdə, biz də öz proqramımızı sizə təqdim etməkdədir. Adı 5-də 5-də axşam şovsudur, bu vaxtla başladı. Xoş gəlmişsiniz hər biriniz. Ekran qarşısında olan tamaşaçılarımız. Yenə də həvəs dolu bir efir, yenə də o enerjidəyik və deməyək ki, hava istidir. Çoxu deyir, istidir, belə işləmək olmur, amma vallah biz yəni bu 7-yə elə hazırlaşırıq saat 7-yə ki, elə insanlar var ki, işdən çıxıb gəlir, elə insanlar bağ evində oturub baxır və xaricdən olan var, yəni bizə Instagramda da yazırlar. Bu yerdə Instagram səhifəsində söyləyirəm, Zaur Kemal Biz Şəriflərlə Instagramdan bizi izləyirsiniz və istəyə yazılarınızı oradan oxuyacağam. Akşin də iyimizin gözəldir, Akşin, vallah bu cürə yaraşır sənə. Dedin ki, uzadırsan, mən də. Hə, belə qəşəkdir. İki dənə qız götür, bir dənə qız, bir oğlan götürmürsən, yoxsa? İki dənə qız görsən, deyək. Belə baxdım, yox. Bir xanım, xoş gəlmişsiniz sizlər də. Yeni mövsümdən sizin imisiniz dəyişəm, ya sarı giyinəcəksiniz, ya qırmızı. Sən fərqli olarsan. Sarı yaxşıdır. Sarı yaxşıdır. Sarı yaxşıdır. Səni də ringə çıxartmaq istəyirəm, birini ilə. Valla. Yox, qabula yarışlar olardı. İdmanlı olar, ring. Yarışlar olardı bir-birindən, yəni belə deyək, pas atardı. Aa, əli də yoxdur, əli nə olub? Əli işi var, indi mən də ora gedirəm birəzdən. Nə, burada səni kimi cəzə verir işlə? Yox, bugün canlı olacaq bütün ifalar. Olsa yetmərəm. Birinci cəmat sənə söhür ki, niyə canlı oxumur gələn müqənlər? Mən neyim, qardaş, sən gələndən tələb elə. Mən neyim, mən hazıram həmişə canlı ifalar. Sən qaçırsan, veriş başlayan kimi yox olursan. Yox, canlı olsun. Anonsa keçir edək, görək, canlı oxuyan müqənlərdir, yoxsa fonoqramadır, biləcəksiniz. İsti havaların sərin məkanı Xəzər. Axşamların dəyişilməz ünvanı. Bugün gözəl özəl günlərdən biridir. 5-də 5. Zemfira İbrahimova, Aynur Dadaşova, Rövşən Əziz gələcək və bu sahildə hər kəs sərinləyəcək. Belə bir proqram olsun, 5-də 5-in qarşısına çıxsın, bu mövsümdə olmadı. İnşallah gələn mövsümə də hazırlıqlar başlayıb, biraz istirahət eləyəcək, çox olmayacaq. Amma bu ay inşallah Antalya, Özbəkistan, sonra Kipirdə olan verilişlər, maraqlı verilişlər inşallah təqdim olunacaq, baxacaqsınız, seyr edəcəksiniz. Bugün də baxımlı bir efir və xoş gəlib, səfa gətirib. Sevirsiniz və gözəl nəğmələri bugün yenə də burada səslənəcək, xoş təsir bağışlayacaq. Mən ona deyirəm ki, vaxtında bir balaca uzaqlaşmasaydın, sən yenə də o zirvədə idin. Bəlkə də elə Azərbaycanda 2-3 müğənni var, elə onlardan biri sən olardın. Amma yenidən gəldi, yenidən söylədi ki, məndə bu gözəllik, məndə bu gözəl avaz, kim olacaq mənə rəqib və özünü göstərsin. Aynur Dadaşova gəlir alqışlarınızla. Ateşimi indirelim mi? Tabii tabii. Bak bu sözlerin lafta kal.
sen de bulur gel yanıma. Eskine kalmış köle efendi, köleler daldadır sen sakın ha. Bulmadı kalbim dengini dengi, belki sen de bulur gel yanıma. Eskine kalmış köle efendi, köleler daldadır sen sakın ha. Yanıyorum sen. Ateşimi indirelim mi? Tabii tabii. Bak bu sözlerin lafta kalırsa, senin o tabini tabini yerim. Yanıyorum söndürelim mi? Tabii tabii. Çıktı ateşimi indirelim mi? Tabii tabii. Bak bu sözlerin lafta kalırsa. Söndürelim mi? Tabii tabii. Çıktı ateşimi indirelim mi? Tabii tabii. Bak bu sözlerin lafta kalırsa, senin o tabini tabini yerim. Hoş gelmişsiniz Aynur Hanım. Çok sağ ol değerli dostum. Yine de diz oturmalıyım. Diz oturmalıyım. Gelişin hoşuma gelmedi. Niye bu taraftan gelmedin? Bildiğim ki hocam mahnı başlayıpsa sahnede olmalıyım. Hmm, ne kadar da uzak kaçamayacaksın benden. Yani. O tabii yerim. O ne demekti? Bilmirəm. Ben yok bilmedim mahnı ne okuyorsan. Mesela Maynur, ben senin tabiini yiyeyim. Diyarında bestir. Öyle değil, sen de diyorsun tabiini yiyeyim. Türk sözleri de, Türk mahnısı da ifade. Belki orada değil. Başka bir şeydi. Yok, ne başka şeydi mahnında nece? Yani şirinliği verin. Canıbı belə. Elə deməydi. Bəli. Hmm. Qabaqlar öpüşüb görüşməzdin efirdə. İndi yaman çox sərbəstsən. Gələn kimi öpüşürsən bu yanağım, o yanağım. Ay Allah, ay Zariyə nə başlayacaq? Sən mənim, nə olub belə? Səni çox istəyirəm, neyinim? Mən də səni, gəl əyləş. Keyfin əhvalı necədir Aynur? Çox şükür. Gəl burada otur, uzaq dur. Nə qədər uzaq olacaqsan, bir o qədər sancacam sən arı kimi. Onda burada otur. Həmişəki kimi, gözəl xanım. Heyf çoxlarını yəni imkan verdin, uzaqlaşdın. Bayaq girişdə mən söylədim, dedim ki, Aynur bu dəqiqə səhnədə olsaydı, gör haralardaydı, amma nə qədər fasilə. Aynur qədər. Hər zaman səhniyə haçan gəlsə, Aynur, Aynur. Aynur, Aynur, gözəllikdə. Kim oxşamsan sən bu gözəllikdə, ananı var, yoxsa ata var? Mamama. Ha, maman qapqaradır, qara maraldır, ceyrandır. Harada görmüşsən? Görməmişəm ananı. Qara ceyran danası. Adı nədir ananızın? Sevil xanım. Sevil xanım üzüzdən öpürəm. Bilirsən Zahir, keçən dəfə də verilmiş dedi ki, Zahir göyə bilmir bu müğənnilərin mamasını hər dəqiqədən soruşur ki, mamanın adı nədir? Ara. Keçən verilmişdə də soruşdun. Ay qız, o qədər müğənni var, hər müğənninin bir maması. Gör nə qədər mama eləyir. Nə qədər... Allah... Ana. Hamısına can sağlığı versin. Can sağlığı versin, uzun ömür versin. Belə deyək, Aynur'la gecə zəng salsa Zahir gedək bir saat birdə oturaq çay içək, olar artıq. Aynur desə ki, Zahir efirdə söhbət edək, yan-yana oturaq, olar artıq. Hər şey olar. Niyə? Zahir, bəsdir. Haçan, mən, haçan dedin ki... Qabaqlar qorxurdun, ki, Zahir bu sözü demə, Zahir oldu. Qabaq, deyim, sizin dizin. Qabaq, yəni dostumuz yox idi. Mənə bir söz deyəndə, yox. Mən çox narahat olurdum, ağlayırdım. Məsəl üçün, deyirdilər, saçı belədir, ona da ağlayırdım. Deyirdilər, üç cizgisində belədir, həmişə ağlayırdım. Sonra YouTube-u biləndən sonra, YouTube-da insanlar haqqında yazılan yazıları oxuyandan sonra... Dedin ki, mən şükürəliyəm. Kim? Mən şükürəliyəm. Mən şükürəm. Ondan sonra ürəkləndim. İki övladım var. Bəli. Neçə yaşlar var? Allah saxlasın. 14, 5. Allah saxlasın. Çok oğlan sağ ol. Qız? Oğlan qız, bəli. Böyük oğlandı? Bəli, oğlandı, balacası qızdı. Sıs-sıs nədir, qardaş? Sarmaq istəyib göz qaş elə, deyə efirdə səs gedir. Bu, niyə öz mahnılarını oxumadın, Türk mahnısı oxudun? Yaydı da. Aha, amma sənin bir mahnın var idi, keçən dəfə efirdə oxudun, çox gözəl idi. O mahnını da ifa edəcəm. Hara getdi sən mənim canım, uzağa artıq bir dəfəlik. Sən ölməyəsən, ay Zahir. Gəlir Zemfira İbrahimova. Söhbət burada bağlayaq.
Sevillər belə görüşür uzaqdan, görürsən? Subaylar da öpüşüb deyir, bu özüm mənə, bu özüm mənə öp, bu özüm mənə öp. Sənə aid deyil, ümumiyyətlə deyirəm. Zeyma par-par yanırsan, ne belə? Təşəkkür edirəm, var olun. Cəmat hələ... Zaman hələ belə deyək, zaqar almayıb, sən zaqar almışsan. Hə, biz bir, iki ay bundan öncə artıq zaqarımızı aldıq, istirahətimizi elədik və Bakımızdayıq, şəhərimizdəyik. Başlamışsan artıq? Bəli. Yay mövsümünə. Hə, yay mövsümünə. Necə sən Zeyma, nə var, nə yox? Necəsiz? Zemfira. Sizə Zemfira... Niyə Zeyma deyir sizə? Hamı Zeyma deyir. Zemfira. Hansı yaxşıdır? Zeyma, Zemfira. Valla Zemfira yaxşıdır. Zemfira. Bəli. Avtandil İsrafilov, Allah ömür versin. Amin, amin. Zemfira rəqsi ifa eləyib. Bəli. Bəli. Sonra başqa Zemfira ayət mahnılar var? Yox. Mahnı yoxdur, mən biləni yoxdur, musiqçilər də bilirəm. Yoxdur, amma bir dənə rəqs var Avtandil mənim. Hərdən birdən deyirsəm, qara qura qızam, gör məni nə qədər çox istəyirlər. Elə qaralar gözəl olur. Mən də özümə hərdən baxan, bilirəm, hap qarama şayə edəcəm o vaxtlar. O vaxtlar mən Ayza orada sevdilər, valla. Kim? O vaxtlar təzə-təzə çıxanda öz görüntülərimə baxıram, deyirəm, ay Allah, məni nə yüzlə məni seviblər. Tərdir, nə olur, belə kondisionerə yanacaq, bu dəqiqə gözəl bir sərinlik yanacaq. Dostumuz da dəvət edək, o da orada qalmasın. Xoş gəlib, səfa gətirib və bugün doğrudan da ürəyim istəyən müğənnilər burada. Hörmətli tamaşaçılar da sizlər təbii ki, zövq alacaqsınız bugünün efirindən və xoş gəlib, səfa gətirib. Rövşən Əziz gəlir, alqışlar. Deyirəm, 20 ildir radioda, televiziyada bir 12 il var rejissor, yoxsa 11-12 il var, 10 il oldu. Amma ondan qabaq başqa proqramda da oldu da, biz Xəzərdən dünyaya belə bir proqram var idi, bir saatlik efirdə oluruq. Sözümün canı nədədir? Şov proqramlarda olmuşsunuz Türk kanallarında. Necə sərbəstlik? Bugün açılışıb, keçən dəfə müəllimə kimi oturdu belə. Aynur belə oldu, Aynur, yəni zarafat etmək... Niyə aylarla çıxmayanda, efirə çıxmayanda, necə olursan Aynur Zahar? Bir də bizim ümumiyyətlə müğənnilər təzə-təzə alışdılar şoya, əyləncəyə. Yəni, onları da qınamini, gəlirlər, otururlar, deyirlər, görürük, atmosferi o qədər düşürürlər ki, huay, huy, huy, proqram tutardı. İndi qulaq asır, söz-söhbət oldu, çıxandan sonra maması zəng eləyir ona ki, ay qız, sən niyə də onun cavabını vermədin, qızışdırma, qonşudan filan kəs ya, dostu zəng salır. Ay, bir ona demək lazımdır ki, ay filan kəs, burada eyləncədir, şodur. Yəni, burada deyirik, görürük. Hamısı şov, xarakter. Səmimi insanlar, səmimiyyətdir, dostlarımızdır, özümüzdür. Yəni, burada qıraq insanlar dəvət eləmirsə, sizdə yaxın insanlar olan insanlar dəvət edirsiniz. Biz təbii ki, bizə yaxın olan insanlar, ailəmizə yaxın olan insanlar. Rövşə, necəsən? Şükür Allaha, salamlayıram. Elə ona aid edirəm, o da gəlir, müəllim kimi oturur orada. Bütün xalqımızı salamlayıram, bizi izləyən bütün tamaşaçılarımızı, sizləri və sənət dostlarımı, musiqiçilərimizi, Akşin qardaşım, bütün sənət dostlarımı. Var olasınız, yaxşı, Allaha şükür. Bilmirəm, bu xanımların yanında özünü necə? Sən Mətanət Əsədova olanda qəşəng belə oxuyursan onun yanında canlı. Zeyma ilə oxu da. Mən xanımlarla biz neçə ilin dostuyum. Oxumusunuz? Aynur xanımla biz bir ağlar elə danışırıq. 92-ci ildən biz bir-birimizi tanıyırıq. Onda 13 yaşım vardı mənim. Zeynfir Enandaki gör neçə illərdə biz bir-birimizi tanıyırıq. Gözəl, sevdiyim insanlardır, sənətlərini, özlərini, maşallah, Allah canlı. Zeyma, səndən başlayaq, Zeynfira xanım bir gözəl ifa canlı-canlı oxu. Zahar, bir şey vurğulayım. Artıq çox insan mənim istədikləri bir mahnı var, onu oxumaq istəyirəm, olarmı? Türk mahnısı olacaq? Yox, Türk mahnısı deyil, Azərbaycan mahnısı, Niyamədin müsahibin repertuarı. Haa, olar, niyə də olmasın? Bizdən tələb edirsiniz. Ümid umuram, iblisə xitam.
ki biçirəm səni unutmaqdan ötürü arzumu kəsir biçirəm səni unutmaqdan Thank you.
Çox sağ ol, Zema. Canlı ifalara görə Zaur Kamal bir şərflərlə Instagramda bizi artıq izləyə bilərsiniz, fikirlərinizi yaza bilərsiniz. Bundan əlavə olaraq 5-də 5 official bizim Instagram səhifəmizdir. Bir az sonra şəkil çəkdirəcəyik və orada təbii ki, şəklin altında şərhlər yazılacaq. Bəzi müğənnilər şərhləri bağlayırlar, siz? Valla, mən bağlamıram. Yəni, ola bilər təsadüf halda. Amma belə ümumiyyətlə bağlamıram. Anur, siz? Yəni, indi də baxa bilərsiniz. Bilirsiniz, yəni dostlarımla şəkil paylaşanda bir də görürsünüz, xoşlamıram olan ünvanlarını, hansısa bir söz yazanda həmən silirəm ya da bloka, özüm silmirəm, yəni deyirəm, bacarmıram hələ, təzə-təzə örgənirəm, yəni xoşlamıram. Siz, var ümumiyyətlə sizdə Instagram? Var, həmən bağlayıram. Bağlayırsa? Estağfurullah, yox, bağlamıram, zarafat edirəm. Mən elə də həm... Elə də, yəni ondan fəal başım deyir, çıxmır, fəal deyir. Mən də yəni, irad tuturam, bir röşə fəal deyirsən Instagram. Aktiv deyirsən, ha? Yəni belə hərdən bir dəm. Çox elə həvəsim, plus, nə bilim, indi daha bu zəmanədə yaşayırıqsa, indi onu dilə dostlarım açıblar mənə üçün, sağ olsunlar. İndi belə çox elə dərinliyini bilmirəm də, yəni. İndi arada bir 10 gündən, bir həftədə bir dəfə bir şəkildə paylaşam. Mən gündə 3 dənəsini qoymasın. Paylaşmasan, rahat tapam. Bu yaxınlarda Türkiyə yerə gedirsən deyəsən, hə? Hə, inşallah. İndi nə iş birliyim var? Gələn sezonumuza da sentyabrda. Ha, sentyabrda. Nə inəcəksən? Bir duet inşallah gələcək. Kimlə? Kibariyyə xanımla. Oo, mənim çox sevdiyim müğənnidir Kibariyyə. Burada biz konsert verdik, orada artıq biz qərarlaşdırmışdıq. Bərabər duet oxuyacaqsınız. Bərabər inşallah bir mahnısı var onun. Sev desəm, sevəməsin, gəl desəm, gələməsin o şarkını. Aynur, sən nə edirsən? Hə? Sən nə edirsən? Yeni sezon mövsümə nə edəcəksən? Mən heç vaxt açıqlama verməyə xoşlamıram. Birdən-birə partlayış edirsən. Mahnılarımı da inan zavur. Birdən-birə bəstəkara müraciət elədim, bir axşamda getdim, mahnılar seçdim, verdim, aranjmana oxudum. Səndə bir şey xoşuma gəlir, bəzi müğənnilər var, gündə saçın saraldır, qızardır, bozardır, kəsir, amma sən mən necə o vaxtdan görmüşəm eyni? Yəni, nə bilim, tamaşaçı qəbul eləmir. Həmçinin də, yəni, yadda qalırsan o cürə, o imicinə. Gündə bir ki... Yəni, tanıyandan belə tanıyıb da. Təbii ki, bir tamaşaçı görsə ki, bu kim, görək deyən bu kimdir, onda o müğənni... Aynuru görək kimi saçlardan bilirlər ki... Uzun saçlı, qara qaş, qara göz. Qızlara ceyran deyirlər, qara ceyran, yoxsa maral? Maral. Maral deyirlər. Maral. Maralı, maralı, maral. Ceyran da deyən var da, ceyran gözləri. Məsələn, mənim anam Allah ömür versin. Allah ömür versin. Onun atası, onun gözləri gözəl olduğuna görə onun adını qoyub ceyran. Adı ceyran deyilə? Bəli, mənim anamın adı ceyran. Ceyran gözləri. Bəs həyat yoldaşları deyir, ay maralım, gəl bir stəkan çay verir. Anar da ona ceyran xanım demir də, Ceko deyir. Ceko deyir, can ana, anar sayağı deyir. Allah haqqı. Bəzi bəylər xanımlarına gülüm, ceyranım, çiçəyim, elə şeylər. Ümumiyyətlə, sizdə var mı sizdə? Sən də xoşlamırsan elə? Yaxşı görək, balam, yox. Zema, oradan anar ilə müraciət edirsən, hə? İşi düşəndə. Nə, hansı ifadən deyirsən mənim canım? Valla, heç nə, elə balam söhbəti məsələsi. Balam filan şey, hə? Yox, götürən kimində nəsə işi varsa. Bilirsən ki, balam məsələ... Bilirəm də artıq məlum olur, məlumatlar çatır ki, nə məsələdir, onda artıq... Bala sözünə müraciət olunur. Onda sən də bilirsən bu sözü ki, burada nəsə bunu işitçi. Bilirəm, o dəqiqə deyirəm, dalağım sancın, nəsə var. Bu? Oho, yaman xoşuna gəldi, ha? Xoşunuza gəldi. Qəşək. Yəqin ona da balam deyə müraciət edirlər də. Ümumiyyətlə, belə şeylər xoşlayırsan müraciət formalarını? Yox, həqiqətən. Yox? Yoxdur, indi yaşımız başımız o deyil, axı, qurban olaram. İki övladım var, ailəm var, maşallah, böyük qızımın artıq 14 yaşın içindədir. Deyən kimi Aynur ağzını turşutdu, niyə? Heç xoşlamırsan Aynur. Şit alındır. Əziz deməyi xoşlamırsan, nəfəsim deyənlər də olur. Yox, sən Allah. Sən Allah. Sən də romantik deyilsən, e? Romantikam, niyə mən təbiəti xoşlayıram? Dənizin qıramı xoşlayırsan belə. Dənizi xoşlayıram, ağaclar, belə şey. Şehir sat xoşlayırsam, şehir desinlər sənə. Hə, yox. Onu da sevmirsən. Onu da sevirəm. Anır, heç plastik əməliyyat elətdirmirsən? Sevmirsən, elətdirməzsən? Yox, niyə pis də baxmıram? Bu sualı mənə çox verirlər. Amma indi yaşım baxmıram. Kişilərin o çəkdirmələrinə necə baxırsınız? Hər kəsənin öz fikri var. Pis münasibət və efirdir, efirdə olmalıdır. Efirə görünən bir müğənnidirsə, aktyordursa, aktrisadırsa, sözsüz ki, gözəl görsənmək üçün olmalıdır. Etməlidir. Bəli. Amma xanımlar da da. Necə? Kişilər yox da, qurban olaram, xanımlar da da.
Kişilərə pis baxırsan? Yox, yəni kişi onsuz da bəzəksiz, düzəksiz çıxır efirə. Məsələn, indi bir dənə saçıdır. Hə, bir dənə saçına bir daraq çəkdirir, fen çəkdirir, çıxır da efirə. İndi kişi də da botoks eləsin, qadın da düz gəlmir də indi qurban olar. Pir eləsin, pir eləməsin, ha? Hə, yaxşı alınmır, çox pis görsənlər. Mən adın düşdü qarda. Nə deyim? Botoksuz məndə biraz bu burnum mən. Bəzi müğənnilər var evə efirə krem vurub gəlirlər, kişi müğənnilər. Vallahi hə. Ola bilər nəsə üzündə indi. Belə aparıcılar var ki, bəzən mən açıq deyəcəm, efirdə qrimlənib çıxanda bilinir o ki, çox qədərsə çox olur qrimi. Valla, rəhbərlik demişə deyirdi ki, qrim olmalı, qrim olanda bir gün dedim ki, mən eləməyəcəm. Çünki məndə qaşınma baş olur. Ayıbdır deyirsə. Bilinir ki, məsələn, bu hissə çox olur. Kişidə, məsəl üçün, pis görsənir də, efirdən görsənir. Röşən, gəl oxu, qardaş. Gəl oxu, gözəl bir ifa təqdim et. Və nə oxuyacaqsan? Dostlar xahiş edilər, çıxmasam Azərbaycan... Elə dostlar, bu da deyir ki, kim idi? Zeyman deyir, dostlar filan şey istəyir. Yalanlar özü istədiyiniz mahnı, yalan dostun adından fırlayırsınız. Bayaqdan bax, deyirəm. Nə istəyirsiniz? Musiqilərə deyirlər, amma... Nədir Röşən oxudur? Emin nə oxuyur? Azərbaycan oxuyan inşallah. Hası Azərbaycan? Yox, yəni Azərbaycanımızın musiqilərindən. Azərbaycanla türk istəmirəm, qardaş. Yox, qardaşlar deyirlər. Nə istəyirsən? Yox, özü bilir nə oxuyacaq. Rövşəni sevənlər, ümumiyyətlə... Oh,
haraya. Hem kulağına çatmır harayım. Sen beni sonralar aktaracaksan sensiz bir an olup ömür sarayım. Sensiz bir an olup ömür sarayım. Sensiz bir an olup ömür sarayım. Ben üzülüm, üzülüm. Ah karacaksan. Taş olup yoluna düzüleceğim. Yaş olup gözümden süzüleceğim. Taş olup yoluna düzüleceğim. Yaş olup gözümden süzüleceğim. Sana acık verip tez öleceğim. Sana acık verip tez öleceğim. Sana acık verip tez öleceğim. Ben üzülüm üzülüm ahtaracaksan. Ahtaracaksan. Gel inat etme.
Gözəl. Söz musiqisi kimindir, Aynur? Ruslan Səfəroğlunun musiqisi. Ruslan yazır da. Hə, Ruslan həmişə. Özü də bir Süzar müəllim. Bu necə oldu, Zahir? Yatımı olur, kimyə düşən yox, olur. Yox, bir gecədə Zema. Elə bir getdi müraciət edəm ki, mənim ritmik mahnı. Elə 3-4 mahnı var idi, bu mahnı qismətim oldu. Hava istidir, sərinlik gətirmək lazımdır. Hə, o sərinliyi ya kondisionerlə, ya da kondisioner vurur. Amma söndürdülər. Niyə? İstidir. Qoy kondisioneri qoşum oradan. Deyir, nəsə eləyəcək. Uşaqlar, oradan kondisioneri vurun. Suyu buraxın. Buraxın, gəlsin. Buraxın. Buraxın, buraxın. Sərinləmək istəmirsən? Buna üçü də qaçıb. Sən deyəsən, o günkü çəkilişdən bura zəvz alıbsın. Çıxardın, su yoxdur, yalandan nəyə çıxartmışsınız? Oturun, yalandan eləyirdim. Üç nəfər, üçü də qaçıldı da. Yayda sərinləmək lazımdır. Mənə bizim ilan tutub yatırmışsın. Klipdə çəkdirəndə o olur da o suyunu o gün çəkilişdə hamı qorxurdu ki, Zaurində kimisə suyu atacaq. Hamısı sən nə oldu? Bunlar qız uşağıdır. Sənə nə olmuşdu? Belə zarafatların da varmış. Heç mən bilmirəm. Hələ nələr olacaq, nələr? Hörmətli tamaşaçılar görəcəksiniz. Gəl görüm Zema bura. O mikrofonu götür, aha. Aha, onu canlı-canlı. Burada deməli türk müğənnilərin şəkillərini göstərəcəyəm. Onların repertuarından nəsə bilirsənsə bir balaca oxuyacaqsan. Çünki sən əjdahasan. Keçid edək. Müslüm gör səs. Xırda. Vazgeçməm gökdəki günəş sönsün. Vazgeçməm sensizlik inan ölümden beter canımdan geçerim senden vazgeçmem senden vazgeçmem ölsem vazgeçmem İbo Allah'ım Allah'ım neydi günah dedik. Sibel Can'dı bu. Kanasın, bırakın yaram kanasın. Kaderimse böyle sevmek. Bırakın anam ağlasın. Buna dayanmayan gücüm yok. Sevmişim ama sevenim yok. Sensiz kaldım gecelerde. Bravo. Hələ yaxşı gedirik. Mahsun Qırmızı Gül. Mahsun Qırmızı. Sarı saçlarını deli gönlümə bağlamışım çözülmüyor. Gecelere sebep olan sen miydin? Saçlarıma aklar düşüren sen miydin? Beni benden çalıp giden sen miydin? Sen miydin? Dermansız dertleri bana veren sen miydin? Beni hayata mahkum eden sen miydin? Yeter. Əhməd Kaya artıq səninlə duramam bu axşam çıxar gedirim hesabım qalsın mahşərə yüzümüz qar gedərim
sürersin bir sefa. Ne cismim kaldı ne cefa. Şikayet etme bu defa. Dişimi sıkar gider. Kapanmaz yarayım. Gece gündüz kanarım. Göz göre göre yandı yıllarım. Gönlümde açan gonca gül olmadan kırılır. Senin eserin bu yorgun yıllarım. Oh. Ha. Mi. İçeride. Yoksun yine. Sensizliğim bilinmiyor. Sen gittin, gideni ellerim hep titriyor. Kalbim bu acıyı saklıyor. Alnından ona görə öpdüm ki, halal olsun sənə valla. Çoxları olub, gəlib bir ikisi üçünü oxuya bilməyiblər, çoxsunu oxuyublar. Yo, amma səni kimi bütün bunların hamısını, yəni hamısını dinləyirəm. Bir dənə bəyənmədiyin, istəmədiyin müğənni yox idi onların içində, hamısını oxudunuz. Hamısı sənətkarlardı orada maşallah. Yox, indi var ki, birini istəməyəsiniz, onun repertuarından bilməyəsiniz. Yox, Sibircan idi, Ahmet Kaya idi ki, hamısını sözlərin, gözəl oxudunuz. Müslüm Gürsəz, ümumiyyətlə gözəl, Adnan Şensəz, vabşi, Kibariyə xanım. Deməli, Instagrama şəkil qoyduq, nələr yazırlar, oxuyaq. Salam, Zaur, veriş gözəldir. Gözəl xanımları efirdə gördük. Rövşənin də canlı oxumağı super, gözəl təsir bağışladı. Salam, Zaur, Aynır Dadaşova doğrudan da həmişə kimi gözəldir, onu çox istəyirik. Zema, salamlar çatdırırıq, onu Türkiyədə sevirlər, yazırlar. Və təbriklər, Elvinin bugün 8 yaşı tamam olur. Babası Yaşar, nənəsi Şəhzadə, atası Xəyal, əmiləri Röyal, Fərid, Sübhan və Fariz təbrik edirlər. Biz də təbrikə qoşulur. Digər təbriklərimizə gedəcək. Əməkdaşımız Ramilin ad günüdür, təbrik edirik. Sadiqin 3 yaşı tamam olur, təbriklər. Mədinə xanımın balacanızın 1 yaşı tamam olur. Təbrik edirik. Sabirabaddan Əfiqə xanımın ad günü təbriklər edirik. Əliyev İsa'nın ad günü təbriklər edirik. Təbriklər getdikcə çoxalır. Reklam arası yazır ha prodüser. Cüzəddin bəyin ad günüdür. Təbrik edirik və kimin bugün xoş günüdür, əziz günüdür. Təbriklər. Deməli bu qədər. Bəli. Sual var. Təkcə Aynuradı. Sən dünən anons demişdin. Vallahi yox, mən heç nə deməmişəm. Senaristimiz Fariz bəy yazır sualları. Aynur, itirdiyin illər var. Bunu özün də bilirsəm. Əgər bu illəri itirməsəydin, indi harda idin? Kimin yerində idin? Kimin yanında idin? Mən bu sözdən xoşum gəlmir. Aha. Heç kim heç kimin yerini tuta bilməz. Hı-hı. Heç kim də heç kim ola bilməz. Yanında da var. Hər kəsə... ha. Kimin yanında idin? Yanında da sözünü başlamışsan. Valideynlərimin. Elə demirəm, müğənnilərin, yəni hansı müğənninin yanındaydın bu dəqiqə? Mən ümumiyyətlə sənətdə necə yanındaydım, başa düşmürəm. Yəni, bərabər idin. Heç kim heç kimə bərabər deyil axı. Onu da sevmirsən elə bir şeyi. Elə şeyi də sevmirəm. Yaş, hər kəsə məsəl üçün... Oturduğunuz yerdən razısın, narazısız? Əla, mən həmişə oturduğum yerdən razısın. Otura bilmirsən, gəl o tərəfə baxırsan, gəl bu tərəfə. Mən buranı deyirəm. Sən, ya bura? Aha. O sual nədir, indiki söz nədir, düz gəlmir. Deyirəm, oturduğun yerdən narazısan, razısan. Həmişə razı olmuşam. Belə fırlansan, gəl o tərəfə, gəl rahat ola bilməsin. Yaşıda zarar, ikinci suala keç. Üçüncü sualdır. Üçüncü sual. Səncə, sənin yerinə kim və kimlər gəldi, tutdu, dedin ki, bunlara bax. Zarar, sənin yeri kim tutub soruşmaq ayıb olmasın? Mən hələ mən buradayım, ölməmişəm ki, mənim yerim tutarım. Mən ölmüşəm. Sən yox idin neçə illərdir? Nə olsun ki? Zatoşda yenə də Aynuram ki. Keçid edək, 4-cü sual oldu, yox, 5-ci. Aynur, sən indi hal-hazırda Yaşıl Teatrda konsert etsən neçə nəfər, neçə sıra dolar?
Mən verdiyim konsertlərini saya qədər hələ Respublikada... İndiyin deyirik. Yox. Mən bir söz deyim, Zaur. Bir gündə, bir həftədə 23 seans konsert vermişəm. Mən konsertlərdən doymuşam. Bir gündə? Bir gündə yox, bir həftədə. Məsəl üçün, mən elə bir müğənni görməmişəm ki, Gəncə şəhərində mənim elə konsertim olub ki, mən elə Respublikada bugünkü günə qədər elə müğənni görməmişəm ki, onun konserti elə bir səviyyədə olsun. Gələrlər. Bəli. Onu dedin, dolar, səhnə, olar, zal. Olar, həlbəttə. Aynur, sən 717 layihəsindən çıxmışsan. İndi yadında qalanlar kimlər var? 717-dən üzdədilər bu dəqiqə. İzzət, dəyərli, çox... Biz Azərin xanımı idi, İzzət idi. Sonra... Yox, onlar 717-də... Rahidə də oradan çıxıb. Yox, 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 yox. Qonaqlar gəlirdi, amma 717-nin əsas qalibləri İzzət, Xəyalə Manaflı aparıcıydı. Sonra mən, sonra Azərin xanım... Aha. Bəli, o da 717 layihələrdə iştirak edirdi. Aydındır. Keçirdik növbəti suala. Aynur, nə özündür? Nəyin kreditdədir? Amma düzünü deyə. Allah haqqı heç nə. Ev kimin adınadır? Mən öz adım adı. Maşın? Hə, maşınım yoxdur. Yoxdur maşın? Yox. Nəyinə gəlmişsən bura? Şoförünə. Yəni, hələ ki, öz şəxsi maşınım yoxdur. Sənin tayında o vaxtlar, yəni heç adam... Mən maşınlarım çox olub, amma indi yoxdur da. Yalandan deyim ki, yox, varımdır, mən belə, yox, yalandır. Kreditdə, yəni, sevmirsən? Yox, yox, xoşlamıram. Bu sənətdə səncə ən şanslı o tük deyilərək, o ağ tük. Deyirsən, bu nə oxumağı var, amma gör, haradadır. Varmı elə bir müğənni? İndi çoxlar oxumağı bacarmır. Bacarmır? Bəli, oxumaq, mən deyərdim ki, yəni, o efir indi, nə bilim, oxumağı bilmirlər çoxları. Amma qabaqdadır, öndədir. Öndə deyəndə ki, indi biri oynaya-oynaya, biri saçın rəngini dəyişə-dəyişə, biri nə biləm... Bu dəqiqə ən öndə kimdir? Ən öndə kimdir bu dəqiqə, Aynur? İndi heç kim öndə deyil. Elə hamı öz yerindədir. Hamı öz yerindədir. Görmürəm. Mən qabağa getmək, partlayış. Kimi də baxıram efirə. Hələ öndə olan bir müğənniyə. Yəni axını özündən, kütləni özündən aparan. Yox, yoxdur. Hal-hazırda elə bir müğənniyə. Maşından düşür, şəkil çəkdirmək üçün növbə düzülür. Yox, heç. İndi dur, gidək bir yerə konserti hamı ilə bizlə şəkil çəkdirəcək. Elə şey yoxdur. Bütün müğənnilərlə də şəkil çəkdirirlər, aparıcılarla da. Yəni, sən get konsertə... O, yəni adi bir şeydir. Adi, həlbəttə adi bir şeydir. Mən şəxsən mənə şəkil çəkdirirlər, mən səhifəmdə çox paylaşmıram. Ayıbdır deyirsən? Niyə sevənlərdir sənin? Nə olsun sevənlərdir? Nə bil, biraz sıxılıram. Aydındır, suallar qutardı. Allah canımı sağ eləsin. Nə qədər vaxt qalır? Allah, 2 dəqiqə vaxtımız qalır. Nə? Kimlə? Aynurla. Yox, Aynur yazılığı çox olsa həyəcanlıdır. Hər dəfə mənim efirə gələndə deyir ki, gecə yata bilmirəm, zar sual verəcək. Sonra nə bilim, həyəcanlıdır. Gəl, Rövşən, sən götür qardaş mikrofonu. İndi Rövşən, 2 dəqiqə ərzində Rövşəni... Nə? Elə deyim, onsuz da. Keçid edək, şəkillər. Repertuarını oxuyacaqsan. Sakit olun, səhərdən orada kömək edirdiniz, Zeyma. Valla sözlərin yaxşı bilmirəm, amma o bir mahnısı... Sakit ol. Yo, yo, yo. Bir dəqiqə, şəkil mi çəkmənədir? İlkə kişidir, şəkilini çəkdirəcək. Bu qədər dararay, ray, ray, dararay, dararay, ray, ray, dararay, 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 dararay. Sevirəm bu mahnını, yəni xoşum gəlir. Qapını çırpın getdi. Nə yazıq bəndəyəm, nə yazıq bəndə. Özümdən küsürəm, ondan dönəndə. Bu necə düşməndi, o necə düşmən. Ona qələbəmdə qəmlənirəm mən. Nə yazıq bəndəyəm. Çox sevdiyimiz. Bütün mahnıları gözəldi, amma ağlım kəsəndən bəri aldanmışam uşaqdan günahkar özüm ömrüm ələyvənə məni saxdım nəfsinə alışdım baxa baxa Əlimi buraxmısan, gözünü də çək daha. Röyə xanımın da mağazı. Ulduz
geceden bir yerde rəqs edeyim. Göy yüzü sehirli, biz sanki bir melek. Her yeri dünyanın. Ne bu sözler bilmiyorum ama sevirəm mahvesini. Üçkabı xanım. Bu təbəssüm bir çiçeğin izidir. Ağla gözüm bulanların gözüdür. Tövbe, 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 vallahi tövbe. Tövbe, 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 billahi tövbe. Ayak tövbe, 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 vallahi tövbe. Ha, Mətanət xanım. İskəndərin mahnısı. Onu bu gecə mahnısını sevirəm. Onu oxu, reklamlara keçiririk. Axtı. Yok yok, mahur. Aha. Sen el anlattın, kör oldu gözüm. Çetin bir de gönülsün, hasretten üzüm. Derdin neleriyim, yok oldum özüm. Ben o ben değilim, aklarla benim. Oh,
Aynur. Biraz sonra belə eləyək. Zema xanımla, Zemfira xanımla Rövşən bir yerdə bir gözəl bir nəsə yaradın. Fikirləşin. Bu da maraqlı olacaq. Canlı-canlı eşidəcəyik. Amma mən sponsor olaraq da məlumata keçid edirəm. Təşəkkürlər sponsorlarımıza. Baş sponsorumuz keyfiyyətli Metak şirkətidir. Bəyan edim ki, Metak şirkəti 20 ildir keyfiyyətlə xalqımızın rəğbətini qazanmışdır. Və şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Avropanın yeni ulduzu olan Eurolux kondisionerləri istehsalda lider markadır. Hava istidir və bu istilikdə təbii ki, sizin köməyinizə Eurolux-un bu cür kondisionerləri kömək edə biləcək. Və məşə texnikaları, ütülər, qaz sobaları, tosterlər, soyuducular, evənin nə lazımsa bütün bunların hamısı təbii ki, Eurolux-da sağlam həyat arzusu ilə yaşayanlar məhz Eurolux-u seçir. Təşəkkürlər Edel Mebelə. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mebelə xoş gəlmişsiniz. Artıq mağaza-mağaza gəzməyə ehtiyac yoxdur. 6 mərtəbə, 40 tanınmış firma, bütün bunlar hamısı Edel Mall-da. Burada isə bütün gördüyünüz mebellər avantqarddır. Pulsuz dizayn xidməti, endirimli kampaniyalar, sizi gözləyir. Təşəkkürümüzü bildirək sıradakı sponsorumuza, Karaca'ya. Hər zaman xanımların rahatlığını düşünən Karaca bu dəfə də möhtəşəm yeniliyə əl atdı. Belə ki, isti yay günlərində evdən çıxmağa ehtiyac qalmadı. Artıq evdə oturaraq istədiyiniz Karaca məhsullarını Karaca altından xətt Azərbaycan Instagram səhifəsindən sifariş edib, yerindəcə nəqd və kredit şəkildə əldə edə bilərsiniz. Karaca, paylaşacağımız çox şey var. Sponsorlarımızın sırasında Berlin Alman məhsulları, İsana şampunu, dünyaca məşhur və Azərbaycanda artıq, əziz xanımlar və bəylər, əgər saçınız tükülürsə, bu cürə şampunlardan elə İsana şampunundan istifadə etməyiniz bəsdir. Samal rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu bütün şampunların şahıdır, saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Keyfiyyətimiz fərqimizdir. Gözəl və keyfiyyətli boya, Karella boyaları. Və keyfiyyətli təmirin əsas ünsürlərindən biri də boya işidir. İllərlə əziyyət çəkib ev alırsan, təmir edirsən, bu təmirin uzun ömürlü və qənaətli olması ayrıca gözəllikdir. Əgər boyanız Karelladandırsa, deməli, doğru seçim etmişsiniz. Fasad üçün, daxil məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bu kimi materiallar Karella boyalarından. Oyal məktəb ləvazimatları, uşaqların sevdiyi bu cürə məktəb ləvazimatlarını Oyaldan əldə edə bilərsiniz. Yeni dərs mövsümü başlar-başlamaz, artıq axın ediblər. Və uşaqları üçün bu cürə məktəb ləvazimatlarını valideynlər Oyaldan almağa. Məktəb ləvazimatları, dəftər, qələm, çanta, flamastir və yemək qabı, su qabı və bu cürə təbii ki, uşaqlar üçün düşünüldü. Oyala təşəkkürlər. Əla və dadlı tumlar adı Beliçkadır. Məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi dəniz duzlu Beliçka 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Beliçka 7 dadı seçməklə ən yaxşısını əldə edin. Hava çox istidir. Belə bir havada harada istirahət etmək lazımdır? Biz, hörmətli tamaşaçılar, dünən getdik Spring Hotel-ə müğənnilərlə gözəl bir istirahət oldu bizim üçün. Sizə də məsləhət görərdim həftə sonu və bütün günlər ilə orada istirahət edə bilərsiniz. Otel Novxanında dəniz kənarında yerləşən tək və gerçək 5 ulduzlu münasib qiymətlərlə ailəlikcə istirahət edə biləcəyiniz bir oteldir. 250 nəfərlik dəniz mənzərəli terras, lighthouse restoranı və 25 VIP kabinetdən ibarət Mavida restoranında istər ailəlikcə istirahət edə bilərsiniz, istərsə də banketlərinizi təşkil edə bilərsiniz. 600 nəfərlik dəbdəbəli Spring Hall şadlıq sarayı isə şad günlərinizi gerçəkləşdirməyiniz üçün nəzərdə tutulmuşdur.
əlaqə nömrələr 012-348-1848 050-202-1848 info@spring.az Facebook və Instagram səhifələrini izləməyi unutmayın. Spring Otel, sizin ailəvi oteliniz. Təşəkkürlər bütün sponsorlarımıza, bizə havadarlıq etdiklərinə görə. Xəzər televiziyasında cürbəcür təbii ki, əyləncə dolu və belə deyək, şov dolu proqramlar təqdim olunur. Amma Dalga televiziyasında sırf bilirsiniz ki, filmlər nümayiş olunur. Ən yeni belə filmlər, istər Azərbaycan, istər xarici filmlər, həftə sonu gedən filmlər və öz ana dilimizdə təbii ki, xarici filmləri tərcümə edirik, sizlərə təqdim edirik. Daha başqa getmək lazım deyək, kino teatra gedək, istirahət edək, evdə istirahət edək, Dalğada bu cürə gözəl serialların dadına çıxaracaqsınız. Geymə görə isə Elat Smod evi və hər bir zaman oranı gözəl, belə də keyfiyyətli kostyumlar tikdir, oranı seçdim. Hər dəfə də gedirəm, oradan gözəl kostyumlar, əvvəlcə parçanı seçirəm və deyirəm ki, bu cürə parçadan gözəl kostyumlar tikin mənə və Elat Smod evinə, Emin qardaşıma təşəkkürümü bildirirəm. Rizal ayaqqabı mağazası, Binət Ticarət Mərkəzi və sıra 1-də yerləşir. Ən gözəl ayaqqabılar oradan. Elnur qardaşıma təşəkkürümü bildirirəm. Və xanımlar, sizlər də üçün təbii ki, mağazamız var. Bir mağaza sırf bəylər üçün ayaqqabı, ikinci mağazada Rizal markası adında, adı altında gözəl ayaqqabılar. Əlaqə nömrə, əlaqə saxlaya bilərsiniz, 055-577-1707. Təşəkkürlər bizə dəstək olan dostlara. Nə qədər vaxtımız qalır? 7-8 dəqiqə vaxt var, verəcəyik sizə imkan və gözəl ifaları təqdim edin. Aynur, çox sağ ol. Bugün çox gözəl idin. Yəni, belə çox deyək, hay çəkinmək, hay belə. Bax, belə olmaq lazım, sərbəst. ASTV1-in qayda qanunlarından çıxdım da. Niyə? Yəni, oranın qayda, ora gedən deyilə, belə gedin də şöyə. Yox, o vaxtı, yəni, biz, məni qınamayı, Zahur, qurban sənə. Orada o vaxt hünər idi ki, belə oturasan, yəni, oturduğun yerdə. Və yaxud da belə deyək, biraz da arab verdin, yəni, bir balacada onun həyəcanı. Amma bugün çox hər şey gözəl idi. Zeyman, çox sağ ol. İnstagram səhifəsində hamı səni tərifli edir, halal olsun o qıza, bütün mahnıları oxudu. Və bravo. Mən, Zahur, üzr istəyirəm, burada dəyərli musiqiçilərimizin hər biri gözəldir. Bugünkü ansambl, Akşinaks, ansambl 2 nəfər daxil oldu, bugün sizə görə gəldi. Emin, Kamran, var olsun. Onlara da təşəkkürlər. Çox sağ olun, Röşən, çox sağ ol. Sənin də avazına söz ola bilməz, qardaş. Nə oxuyursan, gözəl oxuyursan. Görüşmək ümidi ilə deyirəm. Sabaha qədər, sabah yenə də elə burada olacağam. Yazırsın sabah kimdir? Anonsdan görəcəksiniz. Görüşmək ümidi ilə. Telonda salamat qalın. Gülzar ki sen gülzar
ki sən gülüzarımsan mənim Sümbülüm, sərbim gülüm Bağ baharımsan mənim Gahalımsan Let's go.
düşmem.